Vətən müharibəsində iştirak edənlər mərdlik və igidlik nümunəsidir. Sentyabrın 27-sindən başlayan 44 günlük vətən müharibəsində düşmən gülləsinə mərdliklə sinə gələn oğullarımızdan biri də Amin Rzayevdir. Rzayev Amin Qurbanoğlu 2000-ci il yanvarın 1-də Gədəbəy rayonunun Çobankənd kəndində doğulub. 2007-ci ildə həmin kənddə orta məktəbə gedib, 2018-ci ildə isə orta məktəbi bitirərək hərbi xidmətə yollanıb. Uşaqlıqdan hərbiyə meyli çox olub. 9 ildən Cəmişdin Axçıvanski adına uçuruşa işini vermişdi. Orada qəbul olunmadı, sonra gəldi, hərbi xidmətə getdi. Hərbi xidmətə də hərbi hissə komandirin tərəfindən saxlanıldı orada. Orada avtomatik qumbar atan komandir 4-cü taburda. Sonra döyüşlər başlandı. Tərtər Ağdərə istiqamətində gedən döyüşlərdə Suqovşan istiqamətində. Talış kəndi alınandan sonra qaranlıq meşə deyilən yerdə yaralı və şəhid dostlarını çıxartmağa gedəndə şəhid olmuşdu. Hücumə keçdi, 26-sı günü hücumə keçdilər. Gecə saat 11 idi, zəncirlərdi. Burada baxdıq. Dedi, ay mama, ata gəlim, halallaşaq, sağollaşaq, ey Allah haqqı. Tanklar gedir güraha gör, səsini. Ağladım, özümü döydüm. Sən de mi bunlarda döyüşə keçirmiş? Dedi, daha mən bir de zəncirə verim. Halıq zəncirəyə bağlayırsan, halıq zəncirəyə. El axırıncı zəncir oldu. Sən de mecbur qalağa keçirmişler. Amin Rzayev ötən ilin iyul ayında Tovuz istiqamətində gedən döyüşlərdə də iştirak edib. O, vətən müharibəsi başlamamışdan əvvəl bacısı ilə gedərək bacısı qızının ad günündə iştirak edəcəyinə söz vermişdi. Getdi orada da görüşdü, gəldi, ondan da gəlib bunların qapısında oturub, biraz danışıb gülüflər, bunun qızı da qucağında imiş. Belə-belə deyir özümdən çəkdi ki, ay mələk ölmüyorsa, gəlib səyək ad günü özüm keçirəcək. 40-da qələbə gününə düşdü. Həmin günə də başdının qızının ad günü düşdü. Gəlib keçirə bilmədi. Torpaqlarımızın işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq, şəxsi igidlik və şücaət nümayiş etdirdiyinə görə Amin Rzayev ölümündən sonra vətən uğrunda və Laçının azad olunmasına görə medalları ilə təltif edilib. 2020-ci ilin oktyabrın 1-də şəhadətə ucalan Amin Rzayev Gədəbəy rayonunda dəfn olunub. Qeyd edək ki, Aminin digər qardaşı da vətən müharibəsi başlayan gündən döyüşlərdə iştirak edib. Hazırda o xidmətini davam etdirir.